Avropa İttifaqının Maliyyə Dəstəyli Regional İnkişaf İctimai Birliyinin icra etdiyi müəllimlərin inklüziv təhsil sayəsində bacarıqlarının artırılması layihəsi çərçivəsində inklüziv təhsil reallıqlar, çağırışlar və perspektivlər mövzusunda onlayn beynəlxalq elmi konferans təşkil olunub. Bildirilib ki, layihənin icrası ilə inklüziv təhsil sayəsində kadr potensialının gücləndirilməsi, dərslik və digər əyani vəsaitlərin hazırlanması, qanunvericilik bazasının təkmilləşdirilməsinə dair təkliflərin hazırlanması və digər istiqamətlərdə işlər görülüb. Bununla da 2018-2024-cü illərdə Azərbaycanda sağlamlıq imkanları məhdud şəxslər üçün inklüziv təhsilin inkişafı üzrə dövlət proqramında qarşıya qoyulan bir sıra məqsədlərin reallaşdırılmasına töhfə verilib.